15 iyun Milli Qurtuluş Günü münasibətilə Sumqayıt şəhərində silsilə tədbirlər keçirilib. Tədbirdə Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov, hüquq mühafizə orqanlarının rəhbərləri, idarə müəssisə və təşkilatların kollektivləri, şəhid ailələri, qazilər, gənclər və şəhər ictimaiyyətinin nümayəndələri iştirak edib. Əvvəlcə tədbir iştirakçıları şəhərin mərkəzində ucaldılmış ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət ediblər. Abidənin önündə xüsusi ehtiram və dərin hörmətlə gül dəstələri düzülüb. Mərasim iştirakçıları Ulu Öndərin Azərbaycan dövlətçiliyinin qorunması, möhkəmləndirilməsi və inkişafı naminə göstərdiyi misilsiz xidmətləri minnətdarlıq hissi ilə xatırlayıblar. Ulu Öndərin əziz xatirəsi ehtiramla yad olunub. Şəhid ailələri, qazilər və şəhər sakinləri tərəfindən abidənin önünə tərcihçəklər düzülərək xalqın dahi lideri olan sonsuz sevgi və ehtiramı ifadə olunub. Tədbir iştirakçıları qeyd ediblər ki, müasir Azərbaycanın memarı və qurucusu olan Heydər Əliyevin xilaskarlıq missiyası ölkəmizin tarixində əbədi olaraq qalacaq. İştirakçılar Ulu Öndərin həyat və fəaliyyətinin müxtəlif mərhələlərini, Azərbaycan xalqı qarşısındakı tarixi xidmətlərini xatırlayıblar. Azərbaycanın ən çətin və taleyüklü dövründə xalqın tələbi ilə hakimiyyətə qayıdan Heydər Əliyev ölkəni parçalanmaq və müstəqilliyini itirmək təhlükəsindən xilas edib, dövlətçiliyin əsaslarını möhkəmləndirib və gələcək inkişafın etibarlı təməlini yaradıb. Daha sonra tədbir Sumqayıt Muğam Mərkəzində davam etdirilib. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayıb. Ardınca ümummilli lider Heydər Əliyevin və Azərbaycanın ərazi bütövlüyü, suverenliyi və müstəqilliyi uğrunda canlarından keçmiş şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad olunub. Milli Qurtuluş Gününün tarixi əhəmiyyətini əks etdirən sənədli film nümayiş etdirilib. Çıxış edən Sumqayıt şəhər İcra Hakimiyyətinin başçısı Zakir Fərəcov bildirib ki, 15 iyun Milli Qurtuluş Günü Azərbaycan tarixinin dönüş nöqtəsidir. Qeyd olunub ki, həmin gün yalnız siyasi hakimiyyət dəyişikliyi deyil, həm də Azərbaycan dövlətçiliyinin xilas edilməsi, xalqın gələcəyinin təmin olunması baxımından mühüm tarixi hadisədir. Ulu Öndər Heydər Əliyevin rəhbərliyi ilə ölkədə ictimai-siyasi sabitlik təmin edilib, qanunçuluq bərpa olunub, iqtisadi inkişaf strategiyası müəyyənləşdirilib, müasir ordu quruculuğunun əsası qoyulub və Azərbaycanın beynəlxalq nüfuzu əhəmiyyətli dərəcədə yüksəlib. Məhz həmin siyasətin nəticəsidir ki, bugün Azərbaycan regionunun aparıcı dövlətinə çevrilib. Zakir Fərəcov bildirib ki, Ulu Öndərin müəyyən etdiyi siyasi kurs Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Prezident İlham Əliyevin rəhbərliyi ilə ölkəmiz hərtərəfli inkişaf edir. Beynəlxalq aləmdə mövqelərini daha da möhkəmləndirir. Xüsusilə 44 günlük vətən müharibəsində əldə olunan tarixi zəfər və sonrakı dövrdə suverenliyimizin tam bərpa edilməsi Azərbaycanın gücünü bütün dünyaya nümayiş etdirib. Tədbirin bədii hissəsində tanınmış incəsənət ustalarının iştirakı ilə geniş konsert proqramı təqdim olunub. Konsert proqramında vətənpərvərlik ruhunda musiqilər, xalq mahnıları, muğam nümunələri və bəstəkar əsərləri səsləndirilib. İfa olunan musiqi nömrələri iştirakçılar tərəfindən böyük maraq və alqışlarla qarşılanıb. Konsert zamanı Azərbaycan xalqının milli mənəvi dəyərlərini, dövlətçilik ənənələrini və vətən sevgisini tərənnüm edən əsərlər təqdim olunub. Səhnədə səsləndirilən kompozisiyalar Milli Qurtuluş Gününün əhəmiyyətini, Azərbaycanın keçdiyi şərəfli inkişaf yolunu və dövlət müstəqilliyinin möhkəmlənməsində ümummilli lider Heydər Əliyevin misilsiz xidmətlərini bir daha diqqətə çatdırıb. Bayram tədbiri iştirakçılar tərəfindən yüksək əhval-ruhiyyə ilə qarşılanıb. Sonda vurğulanıb ki, Milli Qurtuluş Günü Azərbaycan xalqının taleyində mühüm yer tutan tarixi hadisə olmaqla yanaşı, müstəqil dövlətçiliyimizin möhkəmlənməsinin, sabitliyin, inkişafın və milli birliyin təcəssümüdür. Şəmistan Fikrətli, Elbrus İsmailov, Bugün informasiya proqramı üçün.